hemen bu desteği hissedirəm, onu görürəm, ona arxalanıram və xalqın dəstəyi ilə Heydər Əliyevin siyasətini davam etdirəcəm. Azərbaycan xalqı seçki məntəqələrinə gələrək sülhə, əminamanlığa, tərəqqiyə, inkişafa, quruculuğa, sabitliyə səs verib. Qarabağ это Азербайджан и восклицательный знак. 2003-cü ildə prezident vəzifəsinə seçiləndə bizim konstitusiyamıza və müqəddəs Qurani Kərimə əl basaraq and içmişdim ki, Azərbaycanın ərazi bütövlüyünü qoruyacağım. Əziz Şuşa, sən azadsan. Və bugün böyük qürur hissi ilə deyə bilərəm ki, Azərbaycan öz işlədiyinə nail oldu, tarixi ədaləti bərpa etdi, beynəlxalq hüququ bərpa etdi.